Bakının Qarabağ Azərbaycandır bəyanatı həqiqətə heç də uyğun gəlmir. Bu barədə Artsağın Təhlükəsizlik Şurasının katibi Vitali Balasanyan Artsağın İctimai Televiziyasına müsahibəsində bildirib. Müharibədən əvvəl müttəfiqimiz Rusiya ilə İran da daxil olmaqla çevik siyasət yürütməliydik. Ateşkəsdən sonra Azərbaycan tərəfindən ərazi pozuntuları olub, lakin bunlar müvəqqətidir. İnsanlara bildirmək istəyirəm ki, sərhədlərin dəqiqləşdirilməsi və statuslarımızın müəyyənləşdirilməsi olacaq. Ermənistan və Rusiya ilə işlədikdən sonra Askəran rayonunun bir hissəsi və Hadrut rayonunu qaytaracağıq. 1991-93-cü illərdə vəziyyət daha pis idi. Sərhəd qoşunları, daimi qoşunlar yaradacağıq. Hər şey müdafiə ordumuzun tabeliyində olacaq. Ordu Təhlükəsizlik Şurasına tabi olacaq. Biz terrora qarşı əməliyyatı da həyata keçirəcəyik. Terrorçular hələ buralardan getməyiblər. Azərbaycanlıların ərazilərimizdə dolaşdığı, mağazalara girdiyinə dair məlumatlar yalandır, deyə Vitali Balasanyan qeyd edib. Vitali Balasanyan onu da qeyd edib ki, əsirlər və itkin düşənlər məsələləri ilə məşğul olacaq. O qeyd edib ki, Azərbaycan normalara riayət etmir. Biz heç nədən qorxmuruq. Əlbəttə ki, Azərbaycanın hərbi siyasi rəhbərliyi ruhdan düşməyimizi, torpaqlarımızdan getməyimiz üçün zaman-zaman hərbi ruhlu bəyanatlar verəcək. Amma zamanlar dəyişdi. Azərbaycanın qısa müddətə hansı vəziyyətə düşəcəyini görəcəksiniz. Buralarda min illər boyu ermənilər yaşayıblar və min illər boyu yaşayacaqlar, deyə Vitali Balasanyan qeyd edib. Aş toyuq yuxuda darı görən kimi yəqin Vitali Balasanyan da yuxu görüb.